Mən Sabayım. MSK'nın əlaqə mərkəzinin əməkdaşı və həmkarlarımla özünü təcriddə olan seçkilərə yardım etməliyəm ki, seçkilərdə onlar da mütləq iştirak etsinlər. Buna görə də əgər sən 2 oktyabr tarixində özünü təcriddə olacaqsansa, qeydiyyatdan keçdiyin dairədəsənsə və sənin göstəricilərin müvafiq qurumun göstəricilər bazasındadırsa, bilməlisən ki, MSK sənə seçkilərdə iştirak etmə imkanı verir. Bunun üçün 25-27 sentyabr daxil olmaqla saat 10:00-dan 22:00-ədək bizə müraciət etməlisiniz. Seçkilər günü stasionar müalicə müəssisələrində və karantin sahələrində, həmçinin özünü təcriddə olan seçkilərə xüsusi qruplar xidmət edəcək. Səs vermə prosesində seçki administrasiyası tərəfindən sanitar gigiyena qaydalarına tam əməl ediləcək. Seçicilərə və əlaqədar tərəflərə müraciət edirik ki, pandemiya ilə əlaqəli qaydalara riayət etsinlər. Bizimlə əlaqə saxlayın, müraciət edin və seçkilərdə iştirak edin. MSK seçkiləri birlikdə keçiririk.